Dostlar, salam. Növbəti məntiq testimizi həll edək. Kubun açılış formasına uyğun gələn variantı tapın. Baxırıq ki, bizə bir kubun açılış forması verilib. Və variantlarımızda bu kubun üç tərəfi görsənən kublar var. Və biz variantlarımızın hansının bu açılış forması göstərilən kubun bir hissəsi olduğunu tapacaq. İlk öncə başlayaq A variantından. Bu tip testlərdə ilk ən rahat kağızı bu formada kəsib və hissələrə ayırıb, şəkilləri üzərində qeyd edib, kub formasına salıb daha tez tapmaq olar imtahanda. Amma tutaq ki, bizə onlayn imtahandır və kağızdan istifadə etməyə icazə verilmir və çalışacağım sizə bunu daha anlaşıqlı izah edim. A variantında baxırıq ki, qara rəngli verilib dairə, ağ rəngli dairə verilib və diaqonal verilib. Bu diaqonaldır. Biz şəkilə baxsaq, bu hissədən baxsaq, şəkilin bu hissədən baxsaq, bizim bu şəkildir və mən o şəkili bizi ağ və qara dairələr hissəsindən baxmaq formasına gətirəcəm. Bunu biz xəyalən də edə bilərik. Yəni, daha anlaşıqlı olsun deyə mən bu formada izah edirəm. Deməli, bizə verilmiş bu formada ağ hissə, qara hissə və dairə. Bu dairədir. Və ağla qaranın bir-birinə bitişik şəkildə olan hissəsidir. Amma diqqətlə fikir verirsək, bizim açılmış fiqurumuzun hissələrində qara sol tərəfdə, ağ isə sağ tərəfdə, diaqonalın düz istiqamətindən baxsaq. Amma bizə A variantında ağ hissə solda verilib, qara hissə sağda. Deməli, yerləri dəyişikdir. Bizim açılmış hissələrə açılmış kubumuz deyil. Keçirik B variantına. B variantında verib qara dairəni və 2 dənə diaqonal. 2 diaqonalımız var bizim şəkildə də gördüyümüz kimi. Və qara dairənin diaqonalının birinə kənarındadır. Və diqqətlə fikir versək, bu diaqonal da kub şəklinə gələndə bu hissəyə uyğun gəlir. Yəni, bu hissə bu formada olacaq. Bu hissə birləşəndə bura, diaqonalın bu ucu kubumuzun bu tinində olacaq və belə formada olacaq. Amma ki, bizim bu qara dairəmiz bu iki bir-birinin eyni tində olan diaqonallara uyğun gəlməyəcək. Sadəcə ağ dairə olsaydı, qara dairə ağ dairənin yerində olsaydı, onda bizim B variantımıza uyğun şəkil yaranardı. Gördüyümüz kimi, qara dairə ilə diaqonalın arasında hər hansı bir hissə varsa, onlar heç vaxtı bitişik tərəflər ola bilməz. Qarşı tərəflərdir. Və buradan da biz B variantında səhv cavab kimi çıxırıq. Keçirik C variantına. C variantına baxırıq və görürük ki, C variantında qara dairə, ağ dairə. Diqqətlə fikir versək, şəkilimizi bu formada baxsaq şəkilimizə, görərik ki, qara dairə, ağ dairə və bunlar bitişik formada olarsa, diaqonal da bunlar tərəfdə, yəni bunların bitişik formasına diaqonalın uç hissəsi dəymir. Yəni, eyni bu formada olacaq. Gördüyümüz kimi. Yəni, C variant bizim bu hissələrə açılmış kubumuzun bir hissəsidir. Yəni, düzgün cavab C variantıdır. Keçirik növbəti D variantımıza. D variantımızda baxırıq ki, xətt verilib. Diqqətlə fikir versək, biz bu xətti görürük.
və xəttin diaqonalın kənarında olduğunu da görürük. Və diqqətlə fikir versək, o biri diaqonal, yəni biz bu hissəyə birləşdirsək, birləşib yan-yanadır. İki diaqonal yan-yanadır və biz də bu hissəni bu hissəyə birləşdirsək, yan-yana olmaq üçün. Gördüyümüz kimi bu uc hissə buradan olacaq deyə iki diaqonal eyni tində bir-biri ilə kəsişir. Amma bizim bu şəkildə diaqonalların ucları bir-biri ilə kəsişmir eyni tində. Paralel şəkildədir. Və ona görə D variantı da səhv variantdır. Y variantına gəldik. Y variantında biz şəkilə bu istiqamətdən baxsaq, görərik ki, şəkilimizdə düz xətt ortadan elə bil ki, kubumuzun bir hissəsi tən ortadan bölünüb iki hissəyə. Düz xətt qara dairə ilə eynidir və bu hissəni bizə xatırladır. Amma digər hissə qara dairənin sol tərəfindədir. Amma bu şəkildə biz bu hissədən baxanda xətt və qara dairə və bu biri digər hissəmizi iki yarıya bölən xəttimizi birləşdirsək, görərik ki, biz qara dairənin sağ tərəfindən birləşir. Amma bizə verilmiş Y variantında sol tərəfindədir. Bu hissə sol tərəfindədir, amma sağ tərəfində olmalıdır, yəni qarşı tərəfində. Ona görə də Y variantda səhv cavab kimi silirik. Dostlar, testlə bağlı hansı suallarınız olarsa, yorumlarda yazın, tezliklə cavablandıracağım. Videomuzu bəyənməyi və YouTube kanalımıza abunə olmağı unutmayın. Sağ olun, yenidən görüşənədək.